Salam, sabahınız xeyir olsun, hörmətli izləyicilər. Yenə Nəsirbaz kəndindən gözəl görüntülər, havada yağıntı var. Gecə səhərə qədər az olsa da çiçib, indi də davam edir. Olar ki, birazdan qara başlasın. Dağdan külək də əsir. Dağlarda artıq təlatüm var. Həmişə ora qar yağacaq bundan sonra. Dekabr ayında elə də alışmamışıq yağışın yağmağına. Bir ildə belə elədi. Bütün qış boyu yağış yağdı. İlin necə gələcəyini təxmin eləyə bilmərik. Bəzən elə olur ki, çoxlu qar yağır. Yaz yaxşı gəlmir, soyuq eləyir aprel ayında, maydan sonra istilər. O tələf də qayıdır, meyvələrin çiçəkləri də tökülür, tozlana bilmir. Elə kosa qışlar olub ki, yazı yağınlıq, lap yaxşı il olubdur. Salam əleyküm, sabahınız xeyir. Ha. Bu gün lap erkəndən gəlmişik. Yollar biraz palçıqdır. Sağ olun, hörmətli izləyicilər. Səhər-səhər görüntülərimiz bu qədər. Növbəti videolarda yenə görüşürük.